Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhər Şəhidlər xiyabanında Şəhid Abışov Sirac Abışoğlunun anım tədbiri keçirilib. Tədbir iştirakçıları əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsini bir dəqiqəlik sükutla yad etdilər. Sonra şəhidin ruhuna dualar oxundu. Vətənpərvərlik mövzusunda və şəhidlərimizin ruhuna həsr olunmuş şeirlər səsləndirildi. Tədbirdə çıxış edən rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd etdi ki, vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əsgər və zabitlərimizin qəhrəmanlığı, xalqın birliyi və ədalətli mövqeyi dəmir yumruqda birləşərək işğalçıya sarsıdıcı zərbə vurmuşdur. Çıxış edən Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasiv Rüstəmov qeyd etdi ki, vətən müharibəsində igid oğullarımızın göstərdiyi qəhrəmanlıq sayəsində şəhidlərimizin qanı yerdə qalmadı, qisası alındı. Digər çıxış edənlər şəhidin yaxınlarına başsağlığı verdi və Sirac Abışov barədə öz xatirələrini bölüşdülər. Şəhidin atası Abış Abışov göstərdiyi diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, Birinci Vitse Prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını bildirdilər. Abışov Sirac Abışoğlu 1989-cu il 29 avqust tarixində Qubadlı rayonunun Dondarlı kəndində anadan olmuşdu. 2020-ci ilin noyabr ayından etibarən işğaldan azad olunmuş rayonlarda yaradılmış xüsusi çəkiliş qrupunun tərkibində yer almışdı. 2021-ci il iyunun 4-də Kəlbəcərin Susuzluq kəndinə daxil olarkən heyəti aparan KAMAZ markalı nəqliyyat vasitəsi mənfur düşmənlərin tank əleyhinə bastırdığı minaya düşür. Sirac Abışov həmin hadisə nəticəsində dünyasını dəyişərək şəhidlik zirvəsinə ucalır. Həmin vaxt Sirac Abışovla bərabər Azərtacın müxbiri Məhərrəm İbrahimov və rayon icra hakimiyyəti başçısının Susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev həlak olub. Şəhid jurnalist Sirac Abışov Sumqayıt Şəhidlər xiyabanında dəfn olunub. Azərbaycan Respublikası Prezidentinin 14.06.2021-ci il tarixli sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilmişdir. Ailəlidir, Özgür adında bir övladı var. Allah rəhmət eləsin.